Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə Xırdamanda sürümlənmə işləmin yanında 2 otaqlı mənzilin çəkişindəyik. Gördüyünüz kimi bura bizim dəhlizimizdir. İstipoldan ibarətdir. Geniş belə bir dəhlizimiz var. Burada isə bizim əsas seyf qapıdır. Burada isə yerləşir bizim mətbəximiz. Qapıdan girəndə sağda belə xudmani bir mətbəximiz var. Evimiz Xırdamanda sürümlənmə işləmin tam yanında yerləşir. Burada ise bizim sanitar qovşağımızdır. Böyle normal mı geniş bir sanitar qovşağımız var. Evimiz Xırdamanda sürümlənmə işləmin yanında yerləşir. Onun sahəsi 43 kvadrat. Burada ise bizim qonaq otağımız əziz müştərilər. Gördüğünüz kimi böyle geniş qonaq otağımız var. Burada ise bizim yataq otağımız yerləşir. Evimiz radno 2 otaqdır. Xırdamanda sürümlənmə işləmin yanında yerləşir. Ümumi sahəsi 43 kvadrat, qiyməti 48.000 manatla satışa çıxarılır. Qazı suyu 2 il daim edir, lifli binada yerləşir. Marşrut dənizlərinə çox yaxında, bazara məktəbə çox yaxın bir ərazidə yerləşir. Real alıcı olarsa qiymətlər razılaşmaq olar. Təşəkkür edirəm əziz müştərilər. Bugünlük bu qədər. Xahiş edirəm kanalımıza abunə olub bəyənməyi unutmayın.